Yaşıdlarım, dağlar başı gümüşüdür. Külək əsdi, gül üşüdü. Qapımızı döyən rüzgar təbiətin istehsalı gülüşüdür. O saralan yarpağa bax, göy ota bax, başımızda çarpazlaşan buluda bax. Çağıldayan dərələrdə sükuta bax, günümüzü günümüzdən borc alırıq. Boynumuza almasaq da yavaş-yavaş qocalırıq. Yaşıdlarım, zaman boyu səfərdik. Bizə uşaq deyərdilər, sonra cavan. İndi nəyik? Gördünüzmü həm od tutan, həm su tutan bir əlində, o ki bizik, dayanmışıq cavanlığın axırında, qocalığın əvvəlində. Özümüzə, gözümüzə qar da yağır, dənə-dənə, birəm-birəm. Bəzən olur, məclislərdə mən özümdən yaşlısını görəmirəm. Bu dünyaya verdiyim az, aldığıma utanıram. Məndən cavan adamların öldüyünü eşidəndə qaldığıma utanıram. Zaman keçir, yaman keçir. Tanışların, həmyaşların adları da köhnə telefon dəftərindən düşür bir-bir, qaralanır. Hər cızıqda ürək bir yol yaralanır. Dəftərimdə təzə-təzə tanışların ünvanları sıralanır. Öz hökmünü zaman verir. Yaşıdlarım çağırardı bir vaxt məni toylarına, evlənərdi. İndi onlar qız köçürür, indi onlar evləndirir. Yaşıdlarım, ataları, anaları yola saldıq, yetim qaldıq. Balalara ataların, anaların adlarını qoya-qoya biz keçmişlə gələcəyin arasında körpü saldıq. Atalara olan sevgi balalara keçdi, sevdik, həm sevildik. Balamızı ata bildik, ana bildik. Cavan ikən ömür üçün mən 60'ı çox sanmışam. İndi isə deyirəm ki, cavan ölmüş 60'ında ölən atam. Gah qalxırıq, gah enirik, yaşamaqdan yaşamağı öyrənirik. İçimizdə iki duyğu, iki fikir bir-biri ilə hey güləşir. Kəşf etdikcə bu dünyanı heyrət gedir, yaşamaq da adiləşir. Ancaq bəs bu nə sirdir? Hər yeni bir kəşfimizdə biz təzədən doğuluruq. Qocaldıqca bu dünyaya daha böyük bir həvəslə bənd oluruq. Dünyanı öz xoşumuza tərk etmirik. Övlad olub ataları, ana olub övladları dərk etmirik. Dikdə eniş axtarırıq, enişdə dik. Özümüzün büdrədiyi döngələrdə, övladımız büdrəyəndə deyinirik. Düzü budur, qocalırıq. Qocaldıqca özümüzə vuruluruq. Yaman deyingən oluruq. Hər meyvəni öz vaxtında yeyərdik biz, şirin-şirin. İndi isə deyirik ki, dadı qaçıb meyvələrin. Bu düzmüdür? Xeyr, xeyr, meyvə həmin o meyvədir. İndi bizim dadı qaçıb ağzımızın, təngiyibdir nəfəsimiz, eniş bitib, dik çıxırıq. Eyni rəngli sərt qayalar sağımızda, solumuzda, qanqal bitib yolumuzda. Darıxırıq, darıxırıq, könül yaxan bir afətin yanında da darıxmağa başlamışıq. Qadınları sevə-sevə, qadınlardan biz qorxmağa başlamışıq. Cürətimiz qaçaq düşüb qəlbimizdən. Bir addımı atmaq üçün 1000 addımlıq düşünürük uzun-uzun. İmkanımız arxasınca gedə bilmir arzumuzun. Qəlbimizdə bir daş kimi düyünlənir istəyimiz. Gözümüzün ləzzətinə həsrət qalır ürəyimiz, könül dinclik sorağında. Təlatümlə həyəcanlar, itirdiyim manat kimi uçub getdi küləklərin qabağında. Yanıb sönür, sönüb yanır yaddaşımın çıraqları. Gah həsrətlə, gah nifrətlə yad edirik hər saatı təlatümlə ötüb keçən o çağları. Balaların sevgisinə paylanırıq. Gah da olur, həsrət ilə durduğumuz bu zirvədən enişlərə boylanırıq, yazıq-yazıq. Sözlərimiz soyuq, ilıq, söhbətimiz qırıq-qırıq. Ey cavanlar, sözümüzə qulaq asın, nəsiyyətə başlayırıq.